Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın Şuşaya səfəri başlayıb. Bu barədə birinci vitse prezident rəsmi Instagram səhifəsində paylaşım edib. Mehriban Əliyeva səfərin məqsədinin Azərbaycanın mədəniyyət paytaxtı elan olunan Şuşa şəhərimizdə Xarı Bülbül musiqi festivalında iştirak etmək olduğunu qeyd edib. Şuşaya gedirik. Şuşada Xarı Bülbül musiqi festivalı keçiriləcək. Dediyim kimi bu il may ayında Xarı Bülbül musiqi festivalı uzun fasilədən sonra keçiriləcəkdir. Yol üstü Azərbaycanın dilbər güşələrindən biri olan Xocavənd rayonuna gəldik və burada təbiətin qoynunda armudu stəkanda çay içirik. Necə ki Cıdır düzündə çay içmişik, indi isə Xocavənddə çay içirik və bu qədim Azərbaycan torpağında Azərbaycan xalqı bundan sonra əbədi yaşayacaqdır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Özünü de çek, Mehriban. Operatör həmişə olduğu kimi Mehriban hanımdır, ama özünü kadrın arxasında özünü çekmek istemir nedense. Hatırladık ki, bugün Azərbaycanın mədəniyyət paytaxtı Şuşada Xarı Bülbül Musiqi Festivalı başlayır. Şuşa şəhəri Ermənistanın işğaldan azad olunandan sonra ilk dəfə keçiriləcək festival mayın 12-si və 13-də Heydər Əliyev Fondunun təşkilatçılığı ilə baş tutacaq.